2015-ci ili sentyabrın 14-ü evi gətirdi bizi balinsadan, etiraf elədi hər bir şeyi. Çünki mən ayın 10-u mesaj gəlmişdi onun telefonuna, böyük bir söz-söhbət oldu. Qaynımın yoldaşı məni pilləkənlərdən itələdi, mən Simaşka xəstəxanasına yerləşdirildim. Qaynımın yoldaşı Aygün, bəli, Seydova. Məni Simaşka yoldaşım telefonda dedi ki, gəl evə, dedi, hər şeyi etiraf eləyəcəm. Gecə etiraf eləyəndən sonra ayın 15-i idi. Bu özün astı. Üç övlad anası Vüsalə Seyidova, yoldaşı Samir Seyidovun asaraq özünü öldürməsindən sonra bir çox problemlərlə üzləşdiyini deyib. Onun sözlərinə görə yoldaşı ilə 2003-cü ildə sevərək ailə qurublar. Lakin qaynanası və qaynə tərəfindən heç vaxt qəbul edilməyiblər. Məsələ bu səbəbdən də yoldaşına dəfələrlə anası və qardaşı tərəfindən baskılar olub və yeni bir qadınla evlənməsi istənilib. Yoldaşım 2003-cü ildə ailə qurmuşuq, yəni istəyib ailə qurmuşuq. Qaynanam tərəfindən heç istənilməmişik, yəni razılıq verməyiblər bu izdivaca. 3 evladım var, yaxşı da həyat yaşamışıq, sonradan yəni çətinliyə düşüb. Asandan sonra 7 gün biz orada oturduq. Amma evdə söhbətlərdən belə bilirdim ki, qaynanam bir çox mənimlə üstünə düşmə, artıq ölüb, sakit ol, hətta öldü, getdi, elə bir toyuq ölmüşdü. Mən araşdırdım, müstəntiqin yanına getdim, o yana qaçdım, bu yana qaçdım, gördülər ki, iş böyüyür, artıq hər bir şeyin üstü açılacaq. 7-si mənim uşaqlarla evdən qovdular. Qaynım gəlir evdən? Bəli, bəli, qaynım. Yoldaşımın maşını əlimizdən aldılar, uşaqlarımın əlinə verilən kömək yanı. Hamısını aldılar, yoldaşımın kartında maaş var idi, maaş kartının içində pul var idi, onu qaynım mənim əlimdən aldı, özünün borcu var idi, qəssab idi, inək almışdı, inək bankə borcu var idi, onları verdi. Ondan sonra hər bir şey yoldaşımın paltarına qədər bizim əlimizdən aldı. Hətta meyid ortalıqda ola-ola, balaca oğlum mənə qaça-qaça gəlib dedi ki, dedi, mama deyir, əhmindir ayaqlarına baxdır, atamın ayaqqabılarını geyinib. Bu insan heç qardaşını bastırmağa da belə, yəni, imkan yaratmayıb ki, bastırım sonra. Ayaqqabını götürüb ayağına deyir ki, buna 300 manat pul verilib, bunun adam atmaz. İndi Vüsalə Seyidovanın əsas problemi yoldaşının ölümündən sonra qaynanası və qaynə tərəfindən 3 övladı ilə birgə çölə atılmasıdır. Binəqədi rayon məhkəməsində bununla bağlı onun xeyrinə qərar çıxarılsa da, sonradan qərarın səbəbsiz qarşı tərəfin lehinə dəyişdirildiyini deyən xanım şikayətçi etdiyi müraciətlərə baxılmamasından və hətta televiziyaların məsələyə laqeyd münasibətindən girilidir. Çıxartdılar, məni evdən qovaladılar. Mən gəldim Kəmalə Ağazədənin sığınacağında 5 ay qaldım. Çox sağ olsun Vasif müəllim, yəni uşaqlarıma kömək oldu, dəstək oldu, onların tibbi müayinəsi ilə məşğul oldu, məktəb ləvazimatlarına, yəni yeməklə, içməklə. Demək olar ki, bizi 5 ay bunlardan qorudu. Sonra məhkəmə qərarına düzdür, mən getmişdim ora, məhkəmə mənim xeyrimə qərar çıxartmışdı ki, biz icranla evə köçürülsün. Daha sonra 5 aydan sonra mən icra məmurları ilə elə oradan çıxdım Kəmalə xanımın sığınacağına. İcra məmurları ilə gedib evə yerləşdirdim, böyük bir skandal oldu, bizi içəri qoymurdular. Qaynanam da belə bir qərara gəldi ki, zirzəmini boşaltdı, hardasa balon banka, belə deyək də, tutma olan bir yeri. Balon bankanı oradan boşaltdı, bizi elə bir ki, ora saldı. Zirzəmi. Zirzəmi, bəli. Şəkillərdə də yanı var, otaq həqiqətən zirzəmidir, siçanların yanı gəzib qaçdığı yerdir. Mən ora əşyalarımı yığdım uşaqlarla. Oradan belə çıxdıq ki, biz yenidən onlar bizi məhkəməyə veriblər ki, məhkəmə qərarı. Deməli, Şeyda xanım Məhərrəmova. Birinci mənim xeyrimə qərar çıxartdı. Hansı rayon məhkəməsi? Binəqədi rayon məhkəməsində. Şeyda xanım mənim xeyrimə qərar çıxartdı ki, bəli, köçürülə bilərsiniz. Amma ikinci dəfə məhkəmə oldu, yəni qiyabı məhkəmə olduğuna görə qarşı tərəf olmadığı üçün. İkinci dəfə məhkəmə oldu, yalancı şahidlər gətirdilər, mənim qaynım, qaynanam, hansı ki o insanları mən tanımıram. Yəni o ərəfələrdə bizim davalarımız vardı, uşağımı mənim vurmuşlar, mənim başım olaraq qarışmışdı. Bunlar da gedib öz fürsətdən istifadə edib şahid gətirdilər, mənim üzümə durdular ki, mən orada güya heç yaşamamışam. Amma xeyr, 6 ildən daha 8 ilə yaxın mən orada yaşamışam. Mənim də özümün şahidlərim var, yəni apellyasiya məhkəməsinə artıq verilib. Yəni, qərarı onların xeyrinə çıxartdı. Mən ictimailəşdirməsi üçün Kəmalə xanımın sığınacağında qalanda Xoşqədəm xanıma yəni söz danışıqlar gedirdi ki, belə bir yəni faciəli bir ailə gəlib bura. Xoşqədəm xanım oradan belə bir təklif. Bəli, bəli. Belə bir təklif gəldi ki, yəni gəlsin efirə. Sadəcə olaraq gəlsin, yalvarsın. Necə deyim sizə, xalqı əl atsın, ağlasın, özünü belə pis vəziyyətə qoysun ki, büdcəyə güya pul yığılsın. Bizim çünki burada vəkilimiz var, işçilərimiz var. Yəni ki, ondan sonra biz ona kömək eləyərik.
Məndə ki, ündür qururum var da, mənim də mənliyim var, uşaqlarım məktəbə gedir. Mən ona razılaşmadım ki, mən istəyirəm ki, mənim uşaqlarıma, bəli, uşaqlarıma verilən ev mənim haqqımı mənə qaytarsınlar. Mən niyə edirəm başqasının evin? Nəsə, orada da mən razılaşmadım, istəmədim. Buna görə də ağlamalı təfkir. Bəli, ağla, yəni özün halı pis olsun, nə bilim, mən sənə deyəndə ağla, mən sənə deyəndə dayan. Yəni, mən nə deyəcəmsə, çünki oradan da gələn, mən dəfələrlə görmüşəm də, qızlar gəlib, ailələr gəlib, sırf onların dedikləri kimi gərək özü təfkir. Sanki dirijorluq edir. Bəli. Yönləndirmək. Bəli, yönləndirmək kimi də. Mən də ona razı olmadım. Çünki mən elə farşiv, elə fiktivini, yalandan halımı qarışdırsın, ürəyim gitsin, kimsə mənə ondan ötürü yalvarsın, necə deyim, köməklik eləsin, mən elə şeyin əleyhinə. Ondan sonra mən razılaşmadım. Yəni, Vasif mənim, dedim ki, Vasif mənim, mən istəmirəm. Afət Rahil qızı sonra gəldi mənlə çəkiliş elədi. Hansı kanalda? ARB. ARB kanalı. ARB-dən kim? Afət Rahil qızı. Bəli, gəldi çəkiliş elədi, qarşı tərəfə getdi, çəkdi, yəni mənim anam da çəkdi, qaynanamı da çəkdi, dəfələrlə getdilər, gəldilər, Kəmalə xanım özü də getdi, sağ olsun, yəni mənim sözümü yerə salmadı, amma veriliş efrə verilmədi, çünki bilmirəm, orada baldızım mənim hədəliyib ki, veriliş efrə getsə, özümü belə asacam, mənim dediklərim yalan, çoxsu yalandır. Sonra qucağımda körpə uşaqla, yaş yarımlı uşaqla Zaur müəllimin verilişinə getdim. ATV-də, bəli. Zaur Baxşəliyevin verilişinə getdim, özü ilə şəxsən üz-üzə danışdım, dedim, mənim başıma belə bir iş gəlib. Mənim faciəmi o elə də bir problemli bir mövzu adlandırmadı, hətta belə bir söz işlətdi ki, yəni burada ictimailəşdirilməli bir şey yoxdur. Siz hamısından yaxşı o evi neynirsiniz, deyir, gedin uşaqınızı qoyun baxçıya, gedin işləyin. Amma mən ora işləmək üçün getməmişdim ki, mənim uşaqlarım psixoloji vəziyyətləri pisdir. Başa saldım ki, mən uşaqları bir yerə yığmalıyam. Əşidir, sən deyir, işləmək istəmirsən, o başqa. Dedim, Zaur müəllim, mən hamilə nə işlər işləmişəm, uşaqlarıma çörək gətirmişəm. Yəni, pulsuzluğuma görə arxamda adam yoxdur, yəni atamın da vəziyyəti, ailəsi elə bir vəziyyətdir ki, mən onlardan kömək istəyə bilmərəm. Mən qalmışam müəllim ortalıqda, dəfələrlə çəkilişlər eləyiblər, dəvətlər eləyiblər, hamısı yalan. Yəni, müraciətim budur ki... Və bütün kanallar üzrünüzə bağlı. Bəli. Bilmirəm, rüşvət verirlər, rüşvət alırlar, hədələnirlər. Nə olurlarsa, yəni, mən elə ortaqda 3 dənə uşaqla qalıram. Adiyyəti orqanlardan. Mən ən birincidə rəhbərliyimizdən xahiş edirəm, möhtərəm prezidentimiz İlham Əliyevdən mənə köməklik eləsin. İş araşdırılsın, cəzasını çəkənlər, cəzalarını çəksinlər, kimlər ki, rüşvət alırlar, kimlər ki, bax, bu oyunu belə qarışdırıblar. Bir də ki, mənim uşaqlarımla mənə bu hal-hazırda, mən bir valideynin evinə sığınmışam. Mənim uşaqlarım haqqı nədir, onu versinlər, yaxında apellyasiya məhkəməsi olacaq. Bir də 267 manat dövlət mənə pul verib. Mən o pulla dolana bilmirəm. Köməklik eləsinlər ki, mən bu uşaqları, çünki mən gələcək üçün iki əsgər və bir ana gödürəm.